Hayatınız konkret nedendi? Bizi ağladarak işten çıkardılar ve biz istedik ki hürmetli dövlet müəllimlər ya başka bir səlahiyyətli şəxsiyyə görüşək, biz dərdimizi deyək, bizi işə bərpa eləsin. Sizi yaptırıyor var mı? 2021-ci il. Əmirovadın Neft Qaçqarma İdarəsinin kadrları Ayda xanım və digərləri Uşunaz həmkarlar komitəsi gəldilər ki, əsin iştirakla Sakaşeniyə düşüb, İxsara düşüb, əsin ərzə vermişdən çıxmalıdır. Düzdür, biz əvvəllər ərzə vermək fikrində olmadı. Lakin buna baxmayaraq, onsuz da müqavilə qutarıb, biz sizi çıxardırdıq, belə eləyəcək. Halbuki burada 42 il neftçiləridir, pensiyamıza 1 il qalıb, ona 1-in 5 il qalıb, 1-in 3 il qalıb. Cənab Prezident də deyib ki, Milli Məclisdə qərar qəbul edib ki, 5 il, 3 il, 10 il qalmış işçiləri işdən azad eləmək olmaz. Yəni bu yaşlı adamları Azərbaycan Respublikasında heç kimsə götürməyəcək. 40 il, 42 il, 45 il canımızı qoymuşuq neft sənayesində. İndi biz istəyirik ki, hörmətli cənab Prezident Rəhmət Abdullayev, qadrlar məsələsi üzrə Xalik Məmmədov bizi öz işimizə hökmən gör, biz mühəndis işləyək. Biz mühəndislərik. Montyorlar var, operatorlar var, növqat kəmiyyə. Bizi öz işimizə bərpa eləsinlər, qaytarsın. Bundan öncə rəsmi müraciət eləmişdiniz mi? Yox, birinci dəfədir biz cənab Prezidentin qəbuluna gəlmişik, bizi qəbul edirsin. Bəli, cənab Prezident. Nə deyib sizi çıxardılar işte? Ki işlətlər sakraşeniyə düşüb, onsuz da müqavilə qutaraq biz sizi işdən çıxardıq. Bəli, ancaq belə. Bəli, danışardınız. Gəlmisiniz, nə baş verir? 40 ildir belə deyilən şey biz deyilmiş. Gələk, hamıdan şəhərimiz fikirdir, əlmiş. Siz də işdən çıxarılmasınız da. Bəli, hamımız eyni fikir var, başqa fikirlər yoxdur. Neyləmək fikirləşirsiniz? Baxın, bərpa edilməsəniz, əmək haqqı qazanmasınız. Mənim qanun qəbul edib. Prezident deyir ki, işdən çıxartmaq olmaz az, yəni pensiyasına qalmış adamları. Bunlar da bizi çağırıb qoyurlar o tarafa, qalmış olanlar. İçərinizdə əmək haqqı ödənilməyən var mı, bəy? Yox, mən bilən ödənilməyən yoxdur. Yəni, o dedikləri 50% çox yerlərə müraciət edəndən sonra almış. Bəs rəsmi cavabı nə deyiblər sizə elə çıxardıblar işdən? Rəsmi cavablar bir olur ki, yəni istəyirsiniz bu bildirişlər qol çəkin, istəyirsiniz çəkməyin. Yəni ola bilsin, bizə deyirlər ki, iyun ayında müqavilənin vaxtı bitir, yəni biz sizinlə müqaviləni bağlamaya bilərik. Onsuz da siz çöldəsiniz. Ya belə, ya belə. Hər iki tərəf deyir ki, yəni çıxmalısınız, başqa variant yoxdur. Bizi bax belə halları çıxardıblar işdən. Hələ pensiya yaşına qədər nə eləməyə fikirləşirsiniz? Pensiya yaşına qədər nə eləmək olar? Bizi başqa yerə, hara işə götürərlər? Məsələn, mənim şəxsən bir ilim qalıb. Bir ildən sonra mən onsuz da avtomatik işdən çıxaram. Bir ildə görəmsən, möhlət vermədilər, qaldırırsınız. Hamımızın da ev problemləri var. Yəni, hamımız hətta yaşayırıq, bilirik ki, sosial ödənişlər var, qaz problemi var. Belə problem var da, aldığımız o əmək haqqı onu ödəmir axı. Qalın boşdur. Nə vaxt çağırılmışdır? Fevral ayının 8-dən. O vaxtdan bu vaxtdan necə təmin edirsiniz dolanışı? Təmin edir bir 15 gün, 20 gün olar ki, nə qədər müraciətlər eləyəndən sonra o verdikləri vədə 50% əmək haqqını ödəyib. Akladın 50%-ni. Nəyin 50%-ni? Akladın 50%-ni. 331 manatda onun 50%-ni. Hələ ödənilməyən nə qədər məbləğ var sizdə? O, onu elə bir aprel ayınacan ödədilər. O da akla 331 manatın 50%. Yəni işlə, biz də ona görə deyirik ki, işlə onda da hər şeyin qiymətin qalxan vaxtı dolanışacaq yox. Onunla əlaqədar, yəni işimizə tələb yox. Dedilər, bizi proqrama qoşdular. Dedilər, sizi işlə təmin edəcəyik, amma o işlə də elə bir yerlə deyirlər, Kürdəmiri sən həm... Vətəndaşlar kim qəbul edəcək? Gəlin, qəbul edəcək. Deyə bilərsiniz, kim qəbul edəcək vətəndaşları? Köməkçi, Firudun. Firudun? Bəli. Kim o? İbrahim. Firudun İbrahim'a vətəndaşlar qəbul edəcək. Gəlin, məllim. 2-3 nəfər gəlir, hamımız gəlməyin, 2-3 nəfər gəlir. Gözünə də gəlir. Gracias.
Rövnək müəllimin köməkçisi bizi qəbul edəcək, bir də Xaliq Məmmədov köməkçisi qəbul edəcək. İndi biz xahiş edəcəyik o cənablardan ki, özləri bizimlə görüşsünlər. Biz iş üstünüyük, biz heçin istəmirik. Adını çəkdiyiniz səlahiyyətli şəxsləri sizi qəbul etmiyor, başqadan qəbul etsə görüşəcəksiniz mi? Görüşəcəyik, biz xahiş edəcəyik və tələb edəcəyik ki, Rövnək müəllim bizimlə görüşsün. Biz neftçilərlə, 40 ilin 42 ilin neftçiləriyik. Xaliq Məmmədov. Biz xahiş edəcəyik, Abdullayevin müavini Fuad İbrahimovun qəbuluna keçirlər. Görək bu nə ilə yekunlaşacaq. Sonda deyək ki, 4 səhər, məlumat verir.